Salam hörmətli müştərilər, bugün biz sizə Xırdalan şəhərində. Xırdalan şəhərinin tam mərkəzində, Heydər Parkının qarşısında, ən elitli, ən böyük komplekslərin birində 15 mərtəbəli binanın 15-ci mərtəbəsində 2 otağa düzəlmə, təmirdən yeni çıxmış qubzalı bir mənzil təqdim edirəm. Bura mənzilimizin giriş hissəsidir, belə bir giriş hissəsi var, giriş hissəsi stepoldur. Bina tam yaşayışlı bir binadır, qazı su işığı daimidir, 24 saat mühafizəsi. 2 lifti və geniş yeraltı qarajı var. Mənzilimiz 15-ci mərtəbə olmağına baxmayaraq, qanunlu mərtəbədir, birbaşa lift qalxır. Bu liftdən sol tərəfdə burada mənzilimizin sanitar qovşağı yerləşir. Belə bir sanitar qovşağı var, asma tavan yığılıb hazırdır. Sanitar qovşağında yeri istif oldu. Burada mənzilimizin yataq otağı yerləşir, çox gözəl zevlə təmir edilmiş bir mənzildir, döşəmə parketdir. Görürsünüz, mənzilimiz. Əla təmir edilmiş bir mənzildir. Burada belə bir xırda balkonu var. Birbaşa Heydər Parkıdır. Qaz sayğıcını görürsünüz. İstilik sistemi kombidir. Sənətdən çıxır edirəm. Bir daha qubçalı. Çox gözəl təmir edilmiş bir mənzildir. Qazlı qubçalı bir binadır. Çox gözəl qapılardan istifadə edilib. Təmir də baharı və keyfiyyətli materialdan istifadə edilib. Burada isə mənzilimizin qonaq otağıdır. Belə bir qonaq otağımız var. Burada da belə bir gizli işıqlar yığılıb, vitrajlı işə yığılıb və bu hissədə isə mənzilimizin mətbəxi yerləşir. Belə bir mətbəxi var, mətbəx mövbəri burada yığılır. Ucuz bir qiymət təklif olunur, 61 min manata. Sənət təkrar edirəm, bir daha qubçadır. Burada da belə bir xırda balkon var. Mənzilimizin qiyməti 61 min manat satışa çıxıb.